Kitabın adı məni bayaq çox diqqətimi cəlb elədi Rəftə. Məni göylərdə axtarın idi. Və siz Vüqarı indi ən çox harada axtarsınız? Vüqarı mən hər yerdə axtarım. Hər yerdə. Oxuduğum məktəbə gedirəm, orada axtarım. Əsas küçəmizdə oradan yollar bizə sarı. Oradan bəri çıxıb darvazadan baxıram ki, görüm. Özümü ağladıram. Yoxluğu ilə demək olar ki, heç barışmır. Üzdür, bütün analar deyə pisanlıqları ziyarət edin. Mən demək olar ki, çox az-az. İnanmıram. Bəlkə də elə göylərdədir deyim. Mən cismən yalnızdadam. Allah rəhmət eləsin. Mən bilirəm ki, sizin üçün çətindir. Bayaq dediniz ki, cılız, arıq bir uşaq idi. Uşaqlığından ən çox belə xatirənizdə qalan nə olub? Vüqar, atasız böyüm. Çox demək olar ki, həmi evə ata olub, həmi qardaş olub. Atası rəhmətə getdi, yəni uzun illər Allah ölənə rəhmət eləsin. Çox Vüqarın əziyyəti olduğunun üstündə, lap 6-cı sinif doğuyub. Onun dərmanları, evin bütün qayğıları, Vüqar elə bil ki, doğulandan böyüdü. Doğulandan böyüdü, həm oğul oldu, həm qardaş oldu, bacısın yəni, təhsilində kömək elədiyi qol qanat gəldi ona. Öz, o, də, ki, o sözsüz də, öz, onsuz da yaxşı idi hər şey. Hər şey yaxşı idi. Yəni, öz işlərində aparırdı, evin bütün, nə demək olar, hər şey məsuliyyət üstündə bacısın da onun kimi. Okudu, universitetə girdi, sonra gəldi, imtihan verdi, müəllimlik imtihan verdi, işə girdi. Quzanlı qəsəbəsində 18 sali məktəbdə orada işə girdi. Çox gözəl kollektiv vardı. Qismət bir il işlədi, ikinci müharibə başladı. Analar bilirsən nə tərdimdir. İndi başqa evladım, mənim də bir qız evladım var. Həmi buna bu evlada görə dayanmaq istəyirsən. Həmi istəyirsən o balaların şəhid balamın yanına gedir. Bax, mən o vəziyyətdəyim. İnsan özünə iki şey arzulayar, mən arzulayıram. Həmi Vüqarın yanına getmək istəyirəm, həmi deyirəm, mənə kömək dur. Bacısının yanında o təkdir, atası yoxdur, qardaşı yoxdur, ayrı. Yəni Vüqar evin həm oğlu idi, həm atası idi. Məktəb vaxtı idi, mən 5-ci sinifdə oxuyurdum, o da 3-cü sinifdə oxuyurdu. Də dərsə getmədi. Atam Vüqarı götürüb toya getdilər. İcazə almamışdılar. Vüqarın sinif müəlliməsi məni çağırdı ki, bəs Vüqar niyə gəlmişdi dərsə? Mən də bilmədim nə deyəm, belə təntidim. Dedim ki, Vüqar xəstələnibdi. Ona görə gəlmişdi də. Düzün deyə bilmədim ki, müəllimin birdən mənə acıq tutar ki, toya gedib. Heyrə getdim. Səhər dərsdə idik. Vüqarın sinif yoldaşı çağırır ki, bəs Vüqarın sinif rəhbəri sizi çağırır. O, heç vaxt yalan danışan uşaq olmayıb da. Müəllim soruşur ki, niyə gəlməmişdin dərsə? O deyir ki, toya getmişdim. Müəlliməsi mənə çağırdı, deyir ki, bəs mənə niyə yalan deyirsən ki, Vüqar xəstələnib gəlmişdi. Həmişə mənə acıq tuturdu ki,
düzündür də, qorxma. O mən ondan böyüydümsə də, o məndən kiçiksə, amma o məndən həmişə cəsur olubdu, ürəkli olubdu. Yəni bir böyüyü olubdu, balaca mən olmuşam. Vüqar haqqında danışa bilmirəm. Birdən həmişə elə bilirdim, insanlar atadan, anadan yetim qalır. Amma mən oğlumu itirəndən sonra deyirəm ki, insan baladan yetim qalır. Elə bir iş yaşamırsın belə, su yüzündə belə bir gəmi kimi gəzirsin. Bu qar məni həm elə bir dağa dönmüşüm. Əslində mən köyrək bir adamam, amma həmişə deyirdi ki, hər şeyə hazır ol. Elə bil o insan, nə bilim, bəlkə də onu da Allah Taala elə onu elədi ki, qoy ana belə dayansın da bunun dərdinə. Deyirdi, hər şey olur həyatda, hər şeyə dözmək lazım. Birdən mənə deyirdi, bir dəfə həyatda bir ağa çəkirdik. Bir yox, bir neçə dənə. Soyuqdu, əlim belə düşüdü, tuta bilməz. Özə belə mən tuturdum, o belə torpağa. Deyir ki, sən niyə belə dözüm yoxdur? Də söylə. Zarafat son deyir ki, sən dözümsüz qalmışsın. O belə-belə zarafat elədi ki, yəni özə elə deyir. Biraz könlümü almaq üçün deyir. Əslində, yəni o elə-belə bir zarafatdır. Bilirdi ki, mən bu qarın atasını tezir, kimşik, körpə qalqılar bunlar. Amma arada bir elə zarafat deyir. Müharibə başlayanda əvvəlcədən çağırıb məlumat vermişdilər. Yəni, amma bilinmir, dəxil müharibə hava olur. Dedi, mən ağladım. Ucağında böyümüş bir uşaq. Yeri gələndə zaman, bax, odur. Yəni, bir komandir əsgərinə əmr eləyərək, mən getməliyəm. Dedi, mən getməliyəm. İnanırsınız, gözümün yaşı qurudu. Mən dözə bilmirdim, ağlayırdım. Gözümün yaşı qurudu, onu o bəkdiyici gördüm. Özdə yanımda qohumlar vardı, bacım da deyim. Orası mən yaxşı yadımda qalmı, gözümdə olmamışım. Deyib gələrəm, qazı olaram, gəlmərəm, şəhid anası olasın. Dedi ki, bəs mənə zəhk gəlib. Dedim, nəyə zəhk gəlib? Dedi, bəs mən gedirəm. Elə ondan da heç telefonu verdim. Yoldaşıma verdim ki, gör Vüqar nə deyir. Elə o danışdı, elə getdik. Elə bir yerdə heç nə danışmadı. Ancaq elə başını salıb aşağı belə dururdu. Elə bir ki, bir-birimizin üzünə baxa bilmirdik də. Nə o mənlə həm o gözüm məndən qaçırdırdı. Mən də ondan gözümü qaçırdım. Elə bir pis şey olmuş kimi. Elə dedim ki, bir dənə dedim ki, bu qar əmim gil bilir getdiyini. Həmişə onlara nə olub? Əmim gilə də demişik. Dedi, hə, bilirlər. Mən qayıtdığı günlər bir dənə Vüsal da çağırıblar, İlyası da çağırıblar. Hamını çağırıblar. Hamımız gedirik. Hamı elə bir kətdən də uşaqların getməyinə o laf ürəkləndi də. Mən də dedim, gedəcək, sağ salamat qayıdacaq. Axırıncı ilə səhərə qədər heç yatmadıq, o da yatmadı. Səhər oldu, görüşüb çıxanda qapının ağzında, nənəm Quranın altından keçirdirdi. Dedi ki, anamın yanında ol. Bir də heç bab. Yadımdan çıxmaz, o anamla düşdü, bina evi idi. Balkondan baxdım, onun maşına minməyi, axırıncı səfər gördüyüm oldu. Maşına minib o cürə getməyin, hələ də gözümün qarşısından getmir. Ən sonuncu gördüyüm o oldu. Qar dedi, biz getməyib, kim getməlidir orada? Mən dedim, atan yoxdur da, biz tək qoyub gedirsin, dedi, mən də getmək üçün gedəcəyəm.
Özü de onu bilirsiniz nətər deydi. Elə deydi ki, elə biz sanki bir komandir əskərinə əmr eləyirdi. Baxma, elə deydi onunla. Məni haradasa biraz bərk etdi ya. Elə o onun kişi qeyrəti idi. Orada o öz sözünü dedi ki, mən getməliyəm, mən getməliyəm. Müharibədir, mən getməliyəm. Hamı kimi mən də getməliyəm. Mən getdim. Belə bir axşam çağırdılar səhərdən, özür ki, hara gəlir. İnanırsınız, bəlkə də mən heç heç kim yanda deyilir. O həmişə ziyarı boş deyil. Mən onu qızartdım, qoydum onu qaba. Qoydum ama bir dənə bəlkə də özü heyl elədi ki, mən nəsə onu görmüyüm. Görmüşsə deyirlər, anam, tək özü dadım ağuş. Heç başını qaldırıb üzümə baxmadı. Bax, onu həmişə deyirdi, düz müharibədən danışırdı. Telefonla istifadə eləməyim də orada. Götümə telefonu qoy deyirdi. Başqalarının telefonla istifadə elədiyim deyə. Bir iki kəlmə də deyirdim. Şey, signal çatar buralarda. Danışmayayım, deməyim. Ona heç əmək evləm olmadı. Çoxu da telefonlar belə yaxşı vəl oldu. Yandım, anam gülüyəm deyirdim. Deyirdim, ana nənənlə danış, bacımla. Deyirdim, o təhcə səndən başmaq istəyir. Şəkildə göndərmişdi oradan. Telefonda deyim, baxarsın. Bu şəkili görəndə. Demək olar ki, elə bacısı ilə elə biz o gündən elə bildik ki, mübarət edik. Onun, yəni müharibənin gözlərinə, başqa oğlanda şəkilini görmüşdüm. Dedim, bunlar çox şey görmüş, bunlar gözlərinə oxunur. Ki, yaxlanır da adam bilmir, baxsan ki, dursan, nərlənirsən. Deyirlər, dərmanızı istifadə edilmək, dərmanızı istifadə edilmirəm. Bir də eləmirəm ki, o elə xəyallarla yaşayın. Allahdan da elə arzun bir dənə oldu ki. Bir dənə elə deyirəm, qoy yaxşı, özümə baxım ki, bu qarı mənim yadımdan heç vaxt çıxmaz. Vüqar böyüyəndən sonra mən atasızlığı az da olsa sərdiyimi belə isim isinirdi ki, atasız deyiləm. Çünki Vüqar mənə yaşadırdı. O hissi yaşadırdı ki, ata da ayrı bir bacı-qardaş övlad da yox idi. Vüqar həm ataydı, həm qardaş idi. Yeri gələndə yəni, bacıya aid də yəni, o köməkliklər deyilirdi. Demirdi ki, oğlan uşağı da bunu eləyə bilərəm, bunu eləyə bilmərəm. Həmişə arxamda durubdu, həmişə. Bizim ailə tərbiyəni belə götürür ki, biz bir yana qala bilmirik. Yəni, bu vətən adı gələndə, vətən bizi çağıranda biz bir yana qala bilmirik. Mütləq hay verməliyik vətənə. Var da bu nəslin bir davamçısıdır və öz sözündə dedi, yenə deyirəm, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Həmişə söhbətlərimizdə düşmənə qarşı nifrətin dəfələrlə bildirirdi sözündə, özündə, sanki can atırdı. Elə də oldu. Biz ona mane olmaq istəsək belə o dönmədi. Biz ona, yəni bizim ona aid gələcək planlarımız vardı. Onun ailə qurması istəyərdik. Çünki onun atası da tez getmişdi bu ocaqdan. İstəyirdi ona ailə quraq bu ocaqda bir kişi kimi öz məsuliyyəti boynuna götürməyi.
tövsiyə elədik həmişə ona, hazırlayırdıq. Həyat belə gətirdi. Vüqar şəhid oldu. Bazı əlbə öyrənirdi. Oxuyurdu ki, məsəl üçün, buyurdu hərflər keçirdi. Vüqar bu oxuduqca, bacısı dinlənməmiş əlbə, Vüqar bilmirlər, onun balacaq. O oxuyurdu, bu deyirdi ki, orada nə dedi, ana deyildi, ata deyildi. Sonra da bacısı P hərfindəydi, əlbada. Dedik, gördük, bacısı oxuyur, o əmsi vardı, dedi, Vüqar. P hərfi ilə bir söz deyib, balaca idi, deyib, pis yox. P hərfi ilə başlayan bir söz. İndi o hələ də mənim nəvələrimi oynadanda gəlib o yadıma düşür ki, bu qarı məsəl üçün balaca idi, hərf tanımırdı. Amma hansı hərfinə nə deyilir onu bilirdi, əlifbanı qumurdu hələ, balaca idi, 4 yaşında. Ağıllı, savadlı, nizam, intizamı yerində, hər bir tapşırığı yerinə yetirən, hər bir müəllimin hörmətini qazanan, şagirdlərlə mehriban rəftar edən şagirdidir. Vüqar qısa, şərəfli, ləyaqətli ömrü yaşadı. Vətənpərvərdi, vətənini çox sevirdi, vətən üçün də canını qurban verdi və şəhidlik zirvəsinə yüksəldi. Qızlar atanı çox istəyir var. Baxdım atama, bir cədən atama baxdım. Dedim, mənim yanım yoxdur buna əzab verə. Bu dərdi ona yaşatmaq. Dedim, ya yaşamalıyam, ya ölməliyam, ölməyə də. Qullara baxıb, yarım yoxdur da mənim. Bacını bir də əzdərmə yaşadım. Elə, bax, onu elədim, bərkilim, dayandım. Elə yaşayırıq, yaşayırıq. Vüqar hər zaman öz əxlaqı, mədəniyyəti savadı ilə hər bir şagirddən seçilib. Nəinki məktəbdə, demək olar ki, bütün, nəinki sinifdə, demək olar bütün məktəbdə onun ədəb, ərkanı, mədəniyyəti, əxlaqı, yəni dillə deyilirdi. Xüsusi davranış qaydaları, istər şagirdlərlə, şagirdlər arasında, istər müəllimlər arasında çox böyük hörməti var idi. Ata olmaya, qardaş olmaya, heylə bir böyüyəsən, yəni heylə bir ürəkli oğlan olasın. Mən onu öz vüqarımda gördüm. Adı da vüqarım, elə vüqarı oldum. Özü də heylə idi. Allah tala elə bir insanlara da adı qoyanda heylə səbəb olur ki, batına qoysun. Hərdən deyirəm ki, şəhid olduğun yerə ged. İnanma, özümdə cəsarət tapa bilmirəm. Gedə bilmirəm. Əminəm ki, o həmişə sizlədir. Son 3 gün qalmışdı. Su qovşana getməklə deyirdi ki, bizi aparacaqlar, aparacaqlar. Axırıncı zəngi. Gördüm Zəhkədi, başqa-başqa həmişə nömrələrdən zəhvurumda. Telefon daim əlimizdə olur ki, Zəhk gələcək. Dedi, elə axırıncı mama verdim, danışdı. Dedim, mama, biz gedirik. Məsə oradan zəhvurmasam, nayrat olma. Mama, hamımız gedirik, elə topa əskərlərin səsi gəlirdi. Yəni, sevinə-sevinə, hamımız sevinir ki, hara gedirlər, sevinçdir, çox sevinçdir. Elə ondan... 3 gün idi, zəh gəlmədi.
ərazinin müayinəsi. Zəng elədi və bu xəbəri dedi ki, başınız sağ olsun, o qədər şəhid olur. Çox ağır xəbər idi, əlbəttə ki. Bütün ailəmiz üçün, mənim üçün. Adam inanmağa gəlmirdi qulağına, eşitməyə çətin idi, ağır idi. Çox ağır bir xəbər oldu, çox ağır. Ən ağır cəhətdə o oldu ki, bu qar boğuşağın yeganə varisi idi də belə deyək. Atası da tez rəhmətə getmişdi. Ona görə ən çox bizi ağırdan o oldu ki, bu ocaqda bir düzdür, davamçılar var. Allah canların sağlasın, bütün balaların davamçılar var, gəlir. Biz artacaq, olacaq. Həyat davam edir. Biraz vaxtsız olanda adam heyib istənir, amma yenə deyirəm, onunla bərabər şərəfli yoldumuşum. Bu yol ona görə də biz həmişə qürurlanırıq. Desəm ki, hələ onun ölümü ilə mən hələ də barışa bilmirəm. Bax, bu dəqiqə babı olanlar var. Elə bilirəm ki, o çıxıb gələcək. Mən bu bütün olanları oturacaq, mən ona danışacağım ki, Vüqar, bu 2 il ərzində ya nə vaxtsa il, ay keçsə də deyirəm, oturub bunları danışacağım ki, belə şeylər olmuşdur. Başqa rayonlardır. Mənim əmim oğlum da Vüqarla eyni gündə səfərbərlikdən getmişdi. Yadımdadır ki, Vüqar, əmim oğlum zəng elədi mənə. Vüqar da yanındaydı. Dedim, Vüqarla da danışım, sağollaşım. Sonuncu dəfə onda danışmışdıq, yəni ürək-dirək verdim. Sonuncu dəfə onunla danışdıq, onunla danışmışdıq. Mən özüm də həmin vaxtı səfərbərlikdə idim. Səfərbərlik vasitəsilə sağolmuşdum. Oktyabrın 17-si. Kəndlə danışanda xəbər gəldi ki, Vüqar şəhid olur. Təbii ki, çox pis sarsıldıq, yəni bu xəbəri heç gözləmirdim. Vüqar 2007-ci ildə biz 5-ci sinifdə oxuyanda atası Eminəmi rəhmətə getmişdi. Vüqarın o vaxtdan demirlər, bütün ailənin yükü Vüqarın üstündə idi. Yəni, qıraqdan da baxanda sanki biz uşaq idi, o ağsaqqalda qıraqdan da görmürdük ki, evin bütün yükün, dərdin özlərində daşıyır. Dedim, Vüqar, nəyə zəng eləmsin? Nə seni mən ləyə elədim? Dedim, amma gedir, elə, dedim ki, biləsin. Getdi. Bir dənə zəng gəldi. Gez qarşını açdı. Onun öz telefonunu. Qorub yoldaşı var. Kənan. Kənan onun öz telefonunu mən deyildi, zəng edir. Elə bildim, səsi o qədər uşaqdı. Elə bildim, Vüqardı. Dedi ki, yox, bəs xanım, mənəm. Kənan, mən elə bildim ki, ona müharibələdi, nəsə üstün, nəsə deyir, dedi, yox, mən müharibədə deyilir, müqarədən istəyirəm, mənim. Elə həmin vaxtım qar şəhid olmuş. İnanırsınız, mən qızım evim deyirim, qızımda bazı uşaqlar vardı. O bir oğlan uşaq vardı, qohumdur. Belə şəkillər vardı uşağın əlində. O uşaq dedi ki, inşallah bu qar şəhid olmuşumlar. Bax, həmin vaxtı bu qar şəhid olmuşumlar. Sana tarixi bir iradələrində gün ortaq. Elə bir olur mənim Allahıma, o uşağın vasitəsi ilə o xəbərimə çatır. Mən 2 ildir ki, heç kəslə danışmıram. Heç kəsinə, yəni, elə sözlər var ki, o sözləri ancaq Vüqarla, belə bir içim
içimde o, ama heç kəs yoxdur da. Ancaq mən onları Vüqarla danışırdım. İndi heylə bir adam yoxdur. Ömür boyu da, yəni nə qədər bilmirəm, Allah ömür verib yaşayacağım. Ömür boyu da yəni heylə olacaq. Mən qəbr üstə gedə bilmirəm. Ora gedəndə bilirəm ki, Vüqar yoxdur. Ona görə də oradan qaçıram ki, evimizdə evə bilirəm ki, var. Gözüm daim qapıdadır. Deyirəm ki, deyir gəldi, qapı açıldı. Bir an məhlədə qonşu uşaqlarının səsi gəlir, qohum uşaqlardır. Elə bilirəm ki, onun səsidir. Mən də tez qapıya qaçıram, qapıya elə bilirəm ki, o gəldi. Hələ də inana bilmirəm də onun, bax bu olanlara inana bilmirəm. Bilirəm, yoxdur. Özümü sadəcə anladıram. Amma yəni inanmaq istəmirəm. O sözü özümə deyə, Vüqar yoxdur sözün deyə bilmirəm. Haradasa oturum gözüm baxmırdım, eşitdim, bir söz dedim, dedim. İnsanlar yani bu müharibəni unutmasınlar. Unutmanlıq iş yaxşı deyil. Unutmayaq ki, bir də bu günlərə qaldım. Sizi izləyən bizim tələbələrimizə nə demək istəyərdiniz bir şəhid anası olaraq? Hər şeyin qədri bilsinlər. Həyat həm çətindir, həm qısadır. Yaşadıqlar hər şeyin qədri bilsinlər. Vəliyev Vüqar Eminoğlu 1995-ci ildə Ağdam rayonu Rızalar kəndində anadan olub. 2013-cü ildə Ədəbiyyatdakı təhsilini başa vuraraq məzun olub. Akademiyanın məzunu 2-ci Qarabağ müharibəsində iştirak edərək, Suqovuşanın azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında adına fəxri təqaüd təsis edilib və auditoriya verilib.